kadının sevincine ve kederine şeriki, arzularına dua açıyor. Olur ki her birinizi hoş gördük. Her zamanki kimi kadın sözünü, kadın gücünü, özünü göstermek için karşınızdayım. Deyirler ki insan zayıfladığı zaman öz gücünü tanıyar. Odur ki, belki de zayıf anlarınız daxilinizdeki pelengi oyatmak için səbəbdir. Ne bilmək olar? Səbəbləri değerlendirin. Bu hafta baş vermiş heç bir hadisədən sınmayarak yollarını uğurla devam edən qəhrəmanlarımız kimler olduğu bir ona göz ataq. Bu dəfəki zərif qəhrəmanlarımız. Həmişə qadınların gözləri hər şeydir. Xoşbəxt olmağında, olmamağında. Yetər ki, qadınların gözlərinə qadın gözü ilə baxasan. Qarabağ əlli həyat yoldaşına və 5 uşağa sahib olan qadının ailəsi üçün etdiyi fədakarlıq. Yoldaşım alıb gətirib kameranı. İlk Bakıda olub çəkilişim. Çəkdim, axırda gördüm ki, nəsi dayanıb. Çıxdım, dedim ki, yaman günə qaldıq biz. Toxuculuqdan əməkdar müəllimliyə ucalan qadının həyat yolu. Mən hər dəfə o ilmələrə toxuduqca həmişə xəyallarımda ucalıqlarda uçmuşam. Yaşadığı dəhşətli hadisə bugün onu seçilən həkim olmasına səbəb oldu. Gözümü açanda mavi səmanı görəndə inanmadım ki, mən yaşayıram. Özüm həkim olaraq dərk edirdim ki, artıq mən hər an ölə bilərəm. Çünki həm güclü ağrılar, təzyiqimin kəskin düşməsi, o güclü ürək döyünmə, artıq gözüm qaralırdı. Və ondan sonra özümə söz verdim ki, mən diaqnostika sahəsini mütləq gözəl dərindən öyrənməliyəm. Bir qadın üçün həyatda olarlar və olmazlar var. Mən konservativ görünsəm də müəyyən qədəri ilə razılaşıram. Belə ki, bir qadının biraz fərqli davranışı bir çox kişilərdə qıcıq yarada bilər. Lakin bir qadının ağır, çətin işlə məşğul olması, ailə yükünü, məsuliyyətini daşıması nədənsə heç bir reaksiyaya səbəb olmur. Yox, mən feminist deyiləm və bu məqsəddə olanları da dəstəkləmirəm. Sadəcə, yaxşı qadını görmək, dəyərləndirmək, fədakarlığını qəbul etmək lazımdır, deyirəm. Zamanında və yerində. İnandırım ki, qadının istədiyi sadəcə quru təşəkkür ola bilər. 30 yaşında 5 uşaq anası olmaq, əlilliyi olan həyat yoldaşını qəbul etmək, ailənin yükünü öz çiyinlərinə götürmək bir qadının ailəsi üçün etdiyi fədakarlıqdır. Yaşlandıqdan sonra mən heç yaşamadım mı deyəcək, yoxsa nə yaxşı ki mən bunu etdim söyləyəcək, bunu inşallah ki zaman onun xeyrinə göstərər. Bu çox təsadüfi olmuyor. Belə deyim ki, mən körpə yaşlarından həmişə ağır işə meyilli olmuşam. Bəlkə onun irəli gəlir ki, 4 qardaşın bir bacısı olmuşam. Qardaşlarımın əhatəsində böyümüşəm. Ona görə bu ondan irəli gəlir. Təsadüfi də olmuyor. Belə fikrimiz var idi. Prosto qorxurdum, deyirdim, bacarmaram birdən. Nəysə səhv eləyərəm, haradasa səhv bir iş görərəm. Yoldaşım sağ olsun, həmişə mənə dayaq olub, kömək olub. Həmişə mənim arxamda olub. Deyirdi ki, bacararsan. Bir səhv eləyərsən, iki səhv eləyərsən, axır düzəldəcəksən. Bir gün oturmuşum, yoldaşımla qardaşım aldı, gəldi kameranı. Qardaşım onun incəliklərini başa saldı mənə. Ondan sonra belə, sənətə belə gəlmişəm. Bu mənim sənətimdir, mən buna sənət deyirəm. Ona görə ki, bir işdən ki, mən gəlirim varsa, çörək pulu qazanıramsa, bu mənim sənətimdir. Ailəmizdə olmayıb, kameranı işləyən olmayıb. Yoldaşım birinci qrup Qarabağ 50-dir. Mənim qardaşım da şəhid olub. Bəli, bilirdim Qarabağ 50-dir. Bir tam fiziki qüsurludur, bilirdim. Kəş elə mənim də qardaşım elə olardı, əlil olardı. Təki balaların üstündə olardı. Mən ona görə qəbul elədim. Vətən uğrunda gedib ona görə. Vətən uğrunda ayağını itirib ona görə mən qəbul elədim. İndi də olsaydı, indi də qəbul edərdim. Peşman deyiləm. İndiki zamanədə 5 uşaqla onların ehtiyacını qarşılamaq çox çətindir. Mən də baxdım, gördüm yoldaşıma kömək olum deyə əl-ələ verdik. Gəldim bu sənətə, işlədim, çalışdım. Həyat yoldaşım çox yaxşı adamdır, insandır. Həmişə mənə dayaq olub, kömək olub. Fikirləşdim ki, mən də ona nə isə eləməliyəm, bu evə bir qatqım olsun, bir gəlirim olsun. Fikirləşdim ki, nə sənəti seçim, hansı sənəti seçim. Tez-tez qadın məclislərində olurdum, qadın toylarına gedirdim, xınayaqdılara gedirdim. Oradan bu maraq məndə oyandı ki, mən də operator ola bilərəm. İlk dəfə yoldaşım alıb gətirib kameranı, 350 manat pul vermişik ona. İlk getdiyim yer Bakıda olub çəkilişim, nişan idi. Qız məclisi nişan idi.
çektim, kaset çektim, çektim. Axırda gördüm ki, neyse dayanıb video. Çok hayatım, yoldaşım da getmişdi məndən, çöldə gözlüyordu. Çıxdım dedim ki, bəs şeydi, yaman günə qaldıq biz. Kamera çəkmir. Dedi, yox, ola bilməz. Dedim, valla çəkmir. Dedi ki, gözdə biraz, qoy zəng edeyim, dostlarınızla əlaqə saxladı. Çox həyəcanlı oldum orada, çox qorxdum. Peşman oldum sözün doğrusu. Dedim, görsəm mən sənə deyəndə ki, bacarmayacağım, alma bunu, lazım deyil. Allahım mənə yol açdı. İlk öncə Allahım mənə yol açdı. Qız da ancaq sırf qız xanımlarla, xınayaxtı məclislərin aparcıları ilə işləyirəm mən. Onlar tapır. Bakıda aktrisalarla işləmişəm. Sırf olan xınayaxtılarla işləyirəm. Müştərilərin az olur, çox olur? Necə? Çox. 5 ilə yaxındır mən bu işlə məşğulam. 1000-1500 arası çəkilişlərim olub. Hər dəfə sevinirəm, zəng gələndə çox sevinirəm. Ruzimi Allah yetirir deyənə. Min şükür, Allahıma min şükür. Bu iş axtarırlar, deyirlər iş yoxdur, işləmirlər. Onlara mən belə işi cəsarətsiz adlandırıram onlar. İndi iş yoxdur deyən insanlara üzümü tutub demək istəyirəm ki, iş həmişə var, iş hər yerdə var. Evin içində oturursan, orada da iş var. Məsəl üçün, şirniyyat pişirib sata bilərlər, dərzilikdir, toxuculuqdur, əl işlərini, hər yerdə iş var. Rusdu işləmək istəməyən insanlardır bunlar. İndi gördüyünüz kimsə heç vaxt o səviyyəyə gəlib çıxmayıb. Hamı sıfırdan başlayıb, mən özüm də hər şeyi sıfırdan başlamışam. İndi şükürlər Allahıma, hansısa bir pillədəyəm, hansısa bir nöqtədəyəm. Həmişə Allahım, əlimə açmışam, ruzumu Allahdan istəmişəm. Hər gün tezdən duranda deyirəm Allahım, sən mənim ruzumu halal yolla getir. Uşaqlarımın üçü məktəbə gedir. Böyüyüm 7-ci sinifdə oxuyur. İkincim 6-cı sinifdə oxuyur. O birisi 3-cü sinifdə oxuyur. Məşğul oluram, bacardığım qədər məşğul oluram dərsləri ilə. Arzumdur ki, hərəsi öz sənətlərini seçsinlər. İstəyirəm oğlanlar polis olsun. Qız da həkim olmağını çox istəyirəm. Əsas gərək qadın elmi ola. Qadın oxumalıdır. İndiki zamanda oxumalıdır qadın. Gərək oxuya, qadının öz sənəti olmalıdır. Sənətinə də getdi, yiyələndi sənətin, ruzisin Allahından istəməlidir həmişə. Sən oxumamışsan? Oxumamışam. 8-ci sinifə qədər savadım var. Məndə qardaşlarım qoymadı oxumağa. Oxumağa çox həvəsim var idi. Mənim də arzum var idi, həkim olum. İndi istəyirəm qızım, mənim arzumu qızım reallaşdırsın, həkim olsun. İnşallah da olar. Çalışıram ki, ona görə çalışıram çox ki, mənim sahib ola bilmədiyim sənətlərə, arzularıma övladlarım sahib olsun. İlk addımımda hamı qorxa bilər. Hamı addım atanda qorxa bilər. Sözün ilk başladığı işdən qorxa bilər, çəkinə bilər, ümitsiz ola bilər. Amma gərək onu bacarasan, o qorxularını yenəsən. Əsas odur ki, birinci addımında düz addım atasan, səhv addım atmayasan. Düz addım attın, o qorxularını yendinsə, sən qorxularına qalib gəlir. Elə olur ki, günə 3 dənə, 4 dənə çəkilişim olur. Sizin tezdən saat 11-də çıxıram evdən, saat 10-da çıxıram, 11-də çəkilişlərim başlayır. Axşam saat 9-da 10-da qutarır. Çox yoruluram onda. Amma məcburam ki, gedəm. Çörək pulumdan ötürü məcburam gedəm. İnsanlar daha çox çəkəndə nə istəyirlər, nəyə çəkəsən? Kompleksləri, utancaqlıları hələ də var? Var, bəli. Çoxsu gəlinlərim var. Çox gəlinlər də var. Ay, burnum yekədir, məni qabaqdan, böyürdən çəkmə. O deyir misiniz üçün, mən saçımı belə tökürəm, məni bu tərəfdən çəkmə. Gəlinlər də çox var. Məni yaxından çəkmə, pis düşürəm. Sən heç qəbul edirsən mi olan mütifadəsini? Nazı ilə oynayıram. Belə imkanlı insanlara baxanda narahat olmuram. Çünki mən özüm də kəsibçılıq görmüşəm. Elə uşaq vaxtımdan da, elə olsun ailə qurandan da. Hamı, heç kəs o səviyyədə, göründüyü səviyyədə olmayıb. Hamı sıfırdan başlayıb, heçdən başlayıb, heçdən var olmuşam mən. Var etmişəm hər şeyi. Heç vaxtı baxanda peşman olmamışam, ya narazı olmamışam ki, niyə onun var, mənim yoxdur. Həmişə Allahdan istəmişəm ki, sən özün
mənə kömək ol, sən özün mənə ruzi ver. Kasıbçılıq ayıb iş deyil, ayıb deyil. Əsas odur ki, ruzini çox çalışasan, istəyirsən ki, varlı olasan, istəyirsən imkanlı olasan, gərək çox çalışasan. Çox əziyyət çəkəsən, əziyyətsiz iş yoxdur. Gərək əziyyət çəkəsən ki, hansısa nöqtəyə gəlib çıxasan. Həmişə xınalara gedəndə qızlar yaxınlaşır, deyir ki, soruşur, deyir, həmişə məclisdə sən qabaq gəlirsən də, necə çatdırırsan bu uşaqlarla, həm çəkilir, həm gedirsən evdə 5 uşaq, sənə ağır deyil bu. Çətin olsa da bacarıram. Bacarmazsan, yox, başqa yolun yoxdur. Başqa yolum yoxdur, çətin olsa da bacarıram. Özüm gələndə işdən o yorğunluğu mən uşaqlarıma biruzə vermirəm ki, mən yorğunam. Amma yorğun oluram, çox oluram yorğun, amma biruzə vermirəm. Çalışıram uşaqlara o yorğunluğu göstərməyim. Elə qadın var, çox xoşbəxtdir. Elə qadın var, xoşbəxt deyil, amma özün xoşbəxt kimi aparır. Hiss olunur, qadınların gözlərindən hər şey hiss olunur. Yetər ki, qadınların gözlərinə qadın gözü ilə baxasan. Biruzə verir, sırazı biruzə verir. Həmişə qadınların gözləri hər şey deyir. Xoşbəxt olmağında, olmamağında gözlər deyir həmişə. Arzum var, arzum odur ki, özümə aid bir yerim olsun. Həmişə arzulamışam şəhid ailələrinin övladlarıdır, onların övladlarına, Qarabağ əlilərinin övladlarına təmənnasız xeyir işlər keçirtməyi. Özümə həmişə arzulamışam onu. Həmişə arzulam ki, özümün yerim olsun sırf təmənnasız mən onlara yardım göstərəcəm. Xeyir işlərini təmənnasız eləyəcəm onların. Heç gedirsən bu adamı? Bəli, çox gedirəm. Adam elədiyin deməz, amma gedirəm. Təmənnasız, bəli, təmənnasız gedirəm, şəhid ailələrinin də xeyir işlərinə gedirəm, Qarabağ əlilərinin də övladlarının xeyir işlərinə gedirəm, təmənnasız gedirəm. İstəyən olsa yenə də gedirəm, bir ayımı sərf eləyərəm onlara mən. Özüm bilirəm, şəhidi də özüm bilirəm, şəhid ailəsini də özüm bilirəm, şəhid bacısıyam. Yoldaşım da Qarabağ əlidir, onu da bilirəm. Nə əziyyət çəkirlər, vətən uğrunda gediblər, sırf ona görə gedərəm onların övladlarına təmənnası sər, nə köməklik lazımdır eləyərəm. İlk Avropa oyunları yüksəlir. Kim çox arzulayar, kim hədsiz istəyər, o da arzusuna çatar. Çünki o, özü də bilmədən arzusuna qalxan nərvdivanı yaratmış olar. Budur ki, arzularınıza inanın, onlara sadiq qalın və hərəkət edin. Hərəkət edin ki, arzularınızı yalnız xəyallarınızda deyil, gerçək həyatda da görə biləsiniz. Bir toxucu qızın həyatı atdığı ilmələrdən deyil, ilmələri ataraq qurduğu xəyallardan başladı. Odur ki, xəyalları ilə ucalan qadın ekranlarınızda. Hər bir qadının çox böyük arzuları var, çox böyük arzuları var. Ən ümdə arzusu qadının ana olmaqdır, ana şərəfini, ana ləyaqətini daşımaqdır. Sonra mənim bir həyatda mövqeyim olsun deyə çarpışır, vuruşur, çabalar verir və əgər həmin qadın güclüdürsə, əgər həmin qadın necə deyərlər, məqsədlidirsə, mütləqdir ki, o məqsədinə yetişəcəkdir. Bilirsiniz, insan dünyaya gəldi, çağalıq, körpəlik, məsumluq dövrünü yaşadı. Sonra uşaqlıq dövrünü yıxıldıq, oynadıq. Mən kənd həyatında yaşamışam. Kənd həyatı bildiyiniz kimi çox maraqlı, çox mehriban bir həyat olur. Orada hər bir şeyin saflığı olur. Ümumiyyətlə, həyat, bayaq dediyim kimi, çox dərin bir prosesdir, uzun bir prosesdir. Bu prosesdə mən düşünürəm ki, hər bir canlı varlıq, istər qadın, istər kişi olsun, ümumiyyətlə dərk edən, şuuru olan, düşüncəsi olan hər bir kəs düşünməlidir ki, mən doğuldum, dünyaya gəldim, böyüyürəm, inkişaf edirəm və mən özümü təsdiq etməliyəm həyatda. Hər bir kəs özünü təsdiq edə bilirsə, nə xoş o kəslərin halına. Mən düşünürəm ki, insan həyatda özünü təsdiq edə bilirsə, deməli, o həyatda bütün istəklərinə nail olur.
Mən ilk əmək fəaliyyətində mən toxuculuqdan başlamışam. Çox maraqlıdır, bəli, mənim özüm üçün də və sevirəm o sənəti də. Mən elə bu saatda desələr, mən çox gözəl xalça ilmələri vurmağa bacarıram. Bu mənim ilk həyatda gördüyüm iş və sevə-sevə yerinə yetirdiyim bir iş olub. Ancaq iç dünyamda məni həmişə oxumağa vadar edən bir istək, bir məqsəd olub ki, mən mütləqdir ki, ali təhsil almalıyam. Və mənim ailəm də, atam da, anam da təhsillidirlər, ziyalıdırlar və mən evlad olaraq ilk evlad olmuşam ailədə. Mən anama həmişə kömək eləmişəm. Yəni, məndən sonra olan üç bacı və qardaşlarımı mən anamla bərabər köməkli böyütmüşəm. Qismən də olsa mənim də onların üzərində əməyim olub. O yüzdən mən bir müddət ali məktəbə gec girdim. Gec daxil oldum, bəli. Və mən Bakı Dövlət Universitetinin biologiya fakültəsinə daxil oldum. Oranı bitirdim və bir müddət müəllimə işlədim. Daim yaradıcılıqda olmuşam, daim axtarışda olmuşam, daim təhsilimizlə bağlı bütün uğurlu nə varsa hamısını tətbiq etməyə, öyrənməyə çalışmışam. Və günlərin bir günündə də mənə bir təklif oldu ki, bəs mən o vaxtda 20 nömrəli məktəbdə işləyirdim. Oranın keçmiş direktoru rəhmətlik Şükür müəllim mənə dedi ki, qızım, sən nə yaxşı belə təkliflər edirsən, nə yaxşı belə islahatlarda, təhsil islahatlarından bağlı fikirlər söylüyorsan. Bir yaxşı məktəb var, orada direktor yoxdur. Bəlkə sən orada direktor işləyəsən. Mən sözün açığı çox təəccübləndim. Mən duruxdum qaldım ki, necə yəni, mən yəni işləyə bilərəmmi? Deməli, mənim içərimdə olan o özünü tapmaq qüruru, özünü təsdiq etmək qüruru əlbəttə ki, çox güclü idi. Və elə Şükür müəllimin də necə deyərək, dəstəyi ilə mən 2001-ci ildə 225 nömrəli məktəbə rəhbər təyin olundum. Və bugünə qədər də orada rəhbərlik edirəm. Yəni, nəyi demək istəyirəm bununla? Onu demək istəyirəm ki, baxmayaraq ki, mən fəhlə olaraq mən toxucu işləmişəm, amma mənim içərimdə olan, məni həmişə narahat edən bir hiss var idi ki, mən ali təhsil almalıyam. O hiss olmasaydı, əlbəttə ki, mən bunların heç birinə nail olmazdım. Deməli, qeyd eləmək istəyirəm ki, qadınlar çox belə məqsədli olurlar həmişə, hər zaman, bütün işlərində. Şans da insanın həyatında, mən deyərdim ki, hardasa bir təsir edici amildir. O, Ulu Tanrı tərəfindən olan bir şeydir. Amma yetər ki, hər bir kəsin özünün içində, onun özünün daxili dünyasında bir nəyəsə çatmaq mücadiləsi olsun, məqsədi olsun. O zaman doğrudan da nailiyyət o zaman olur, uğur o zaman olur. Əgər mən oturum, əlim də əllərimin üstündə və oturum fikirləşim ki, bugün nə varsa mən bundan qani olum və yaxud heç bir mənim əhatəm olmasın və yaxud heç bir yaradıcı adam kimi mən heç yerdə fəaliyyətim olmasın. Mən o həyatı inandırıram sizə ki, sönmüş həyat hesab edərdim. Sönmüş həyat hesab edərdim. Bəzən deyirlər ki, yox, qadınlar evdə olmalıdır, qadınlar ev həyatı, ailə həyatı yaşamalıdır. Mən düşünürəm ki, qadınlar o qədər qüvvətli, o qədər qəhrəman, o qədər səcdə olması bir varlıqdır ki, qadınlar həyatda hər nə desən ona sinə gərməyə bacarandılar. Hərdən, qoy bir gülməli bir fikrimi də söyləyim, hərdən deyirlər ki, flankəs kişidir, flankəs də qadındır, kişiyə olar, qadına olmaz. Mən də gülərəkdən həmişə bir sözüm var, deyirəm ki, siz kişilər bir şeyi yaddan çıxartmayın ki, sizi dünyaya gətirən də elə qadınlardır da. Əgər bu qadınların hikmətidir, bu qadınların qüdrətidir, qadınların şöhrətidir ki, siz kişiləri də dünyaya qadınlar gətirib. Doğrudan da hər bir iş planlı şəkildə, düşünülmüş şəkildə olarsa, o işdə nə büdrəmə olar, nə axsamalar olar, nə də ki, o işdə faciələr olar. Əgər işi planlı tutmağı bacarırsansa,
Həyat yolu sənin üçün elə düb-bələm düzdür ki, sən o düz yolla ömrünün sonuna qədər gedəcəksən. Yəni, əgər mən bir qadın olaraq bilirəm ki, bilirəmsə ki, mənim evimdə, evim səliqəsi yerində olmalıdır. Mənim yeməyim, qazanım qaynamalıdır. Mənim ümumiyyətlə, evdə olan bütün qadınlar tərəfindən görülə biləcək işlərə nə tələbatlar varsa, mən onu yerinə yetirə bilirəmsə və bilməliyəm də. Çünki bu mənim bir qadın borcumdur. Bu mənim bir ana borcumdur. Bu mənim bir ailə borcumdur. Və işdə, yəni işlə bunlar heç zaman mən bu işlədiyim müddətdə, bu 15 il ərzində mən deyərəm ki, heç zaman bunlar bir-birinə mane olmayıbdır. Bəli, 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 qadın. Ümumiyyətlə, bacarıqsız qadın yoxdur. Bacarıqsız qadın yoxdur. Qadın həyatda hər bir şeyi bacarır. Bəli, sadəcə olaraq yetər istək olsun. Və həmin istəyi planlı şəkildə sən həyata keçirə biləsən. Əgər plansız, bu indi bugün yemək olmasın, evdə də bugün evin səliqəsi yerində olmasın və yaxud işdə yorulmuşam, işdə biraz əsəb keçirtmişəm, mən gəlmişəm evdə, hər bir şey dağınıq olsun, heç nəyə mən əl vura bilməyim. Yox, belə şeylər mən düşünürəm ki, olmur, olmamalıdır əslində. Axı biz, necə deyərlər, bayaq dediyimiz kimi qəhrəmanıq, özdə zərif qəhrəmanlarıq. Zərif qəhrəmanın hər bir işində zərifli incəliyi olmalıdır. Ev işində ev xanımı kimi, ictimai yerdə, işlədiyi yerdə də ictimaiyyətçi kimi onun bir, necə deyərlər, bir qadın missiyası olmalıdır, qadın səliqə səhmanı olmalıdır, qadın quruluşu, duruşu olmalıdır ki, o onların ötəsindən tam gələ bilsin. Və 2014-cü ildə biologiya üzrə fəlsəfə doktora adını almışam. Yəni, görürsünüz, bax, sadə bir toxucu qız xalçalara vurdum. İnanın ki, mən hər dəfə o ilmələrə toxuduqca, o rəngləri vurduqca, mən o qədər xəyalım, mən çox xəyalpərəst insanam, həm də onu da qeyd edeyim ki, mən həmişə xəyallarımda ucalıqlarda uçmuşam, həmişə xəyalımda xəyaləm mən demişəm ki, bax, bunu eləyə bilərəm mi görəsən, əgər bunu eləyə bilsəm nə xoş mənə, yəni mən buna nail ola bilərəm mi həyatda? İnanın ki, bax, o deyirlər ki, bəzən xəyalpərəst insandır filan kəs, əşi, o ancaq xəyallarla yaşayır. Yox, xəyalda yaşayırsansa, deməli, onu nə vaxtsa sən zamanında həyata keçirdəcəksən. Deməli, xəyalla düşüncə üst-üstə gələndə mütləq o öz yerini tapır. Bir qadın qəhrəmanım var. Bakıda çox seçilən, sayılan, tanınan ultrasəs müayinəsi həkimlərindən biridir. Çox maraqlı da hekayəsi var. Həyatda mükəmməl olmasının səbəbini yaşadığı acılar və uğursuzluqlarla əlaqələndirir. Yaşadığı hər acı həyatının yeni səhifəsi olub. O səhifələri ki, indi sevinclə vərəqləyir. Bir də daxildə yaradıcı ruha sahibdir. Çoxlu kitabları, şiirləri, hətta özünün müəllifi olduğu jurnallar belə var. Deyir, qadın əsas içini kəşf etməlidir. Öz maraqlarına saygısı olmalıdır. Nə istədiyini bilməlidir ki, məqsədinə çata bilsin. Beləliklə, yazar ruhu həkimimiz ekranlarınızda. Bilirsiniz, mən atamı çox tez itirmişəm. Həmişə mən öz-özümə belə bir sual verirəm ki, görəsən, mənim atam həkim olmasaydı və mən onu çox tez itirməsəydim, hansı bir sənətin sahibi olardım? Ancaq hələ də bu sualıma cavab tapa bilmirəm. Çünki atamı itirəndən sonra bizim evimizdə atama aid çox dəyərli bir əşya var idi, onun portfeli. Anam həmişə onu gizlədərdi, ancaq anam evdə olmayanda mən həmişə o portfeli açardım, orada atamın xalatı, tonometri, onun finandoskopu, tibbi ləvazimatlar olardı. Və hər dəfə də onlara toxunardım. Mən o vaxt heç bilməzdim ki, mənim atama olan və onun həkimlik sənətinə olan belə böyük məhəbbəti bir gün mənim ən böyük bir arzuma, həkimlik arzuma qovuşduracaqdı. Və bilirsiniz, insan həyatda acı çəkəndə, yəni həyata, yəni uşaq yaşlarda o həyatın sərt üzünü görəndə, onda elə bir onun mübarizəsi də daha inatçı olur. Daha həyatın o sərt qanunlarına qarşı daha inatla mübarizə aparır.
Və mən elə bilirəm ki, mənim o atamın olmaması, onun həkiminə olan o böyük məhəbbətim məni o zirvələrə qaldırdı, məni həkimlik sənətinə qaldırdı. Düzdür, könül istərdi ki, atam hər zaman yanımda olsun. Ancaq bu həyatda insan hər şeyə alışmalıdır, hər şeyə dözməlidir. Həkim olmaq üçün insanda bir güclü savad olmalıdır, bir də yüksək təcrübə olmalıdır. Bundan başqa, mən elə bilirəm ki, yaxşı həkim olmaq üçün güclü mənəviyyata malik olmalısın və eyni zamanda güclü mərhəmət hissin olmalıdır. Çünki əgər o həkimdə güclü mənəviyyat və mərhəmət hissi yoxdursa, o həkim heç bir zaman yaxşı həkim ola bilməz. Çünki sənə o üst tutan xəstənin o qəlbini anlamasan, onun hansı hisslərlə sənə müraciət etdiyini bilməsən, heç bir zaman yaxşı həkim ola bilmərsən. Məsələn, o xəstənin o səsinin titrəyişi, o əlinin əsməsi, o həyəcanla danışması və yaxud da gülümsəməsi artıq onun daxili aləmindən xəbər verir. Yəni, o zaman həkim yaxşı həkim olur ki, o həm də gözəl psixoloq olur, o qarşısındakı xəstəni anlayır, nə demək istəyir xəstə. Hər bir insanın həyatında o çətin günlər, o qaranlıq anlar olur. Bir gün mənim də həyatıma belə bir iş başıma gəldi ki, həyatımda çox ağır bir vəziyyətdə xəstəxanaya çatdırıldım. Həmin anda vəziyyətim çox ağırdı. Yəni, özüm həkim olaraq dərk edirdim ki, artıq mən hər an ölə bilərəm. Çünki həm güclü ağrılar, təzyiqimin kəskin düşməsi, o güclü ürək döyünmə, artıq gözüm qaralırdı. Heç nə işitmirdim. Yəni, mən o zaman dərk edirdim ki, hər an mən həyatdan gedə bilərəm, hər an mən ölə bilərəm. Yəni, həmin vaxtda mənə əməliyyata qaldırdılar və səhər tezdən mən gözümü açanda mavi səmanı görəndə inanmadım ki, mən yaşayıram. Və mən o vaxt dərk etdim ki, insanın həqiqətən həyatı bir ana bağlıdır. Yəni, bir anda o həyatdan gedə bilər. Və ondan sonra özümə söz verdim ki, mən diaqnostika sahəsini mütləq gözəl dərindən öyrənməliyəm. Çünki insan həyatı çox önəmlidir, çox dəyərlidir insanın həyatı. Və ondan sonra daha çox ultrasəs üzrə kurslara getməyə başladım və ultrasəs sənətini dərindən öyrəndim. Xüsusilə də qadının, ananın həyatda olması, onun ailə başında dayanması çox vacib şeydir. Ümumiyyətlə, həyatda uşağın atalı-analı böyüməsi çox böyük bir xoşbəxtçilikdir. Yəni heç vaxt istəməzdim ki, hansısa bir ailədə hansısa bir uşaq atasız və yaxud da anasız böyüsün. Və mən də həkimlik təcrübəmdə həmişə çalışmışam ki, elə bir həkim olum ki, heç vaxt səhv diaqnozlar qoymayım. Çünki həkimlikdə ən ağır sahə diaqnostika sahəsidir. Baxın, sizin qoyduğunuz diaqnozlarla insanlar müalicə olunurlar. Sizin qoyduğunuz diaqnozlarla əməliyyata girirlər. Sizin qoyduğunuz diaqnozla uşaqlar doğulur və yaxud da xəstə uşaqlar abort olunur. Bu nə qədər məsuliyyətli bir sahədir, nə qədər çətin bir sahədir. Həkimlik nə qədər çətin və məsuliyyətli olsa da ancaq şərəfli və qürurlu bir sahədir. Yəni, biləndə ki, sən kiməsə lazımsan, kimsə səni axtarır, səni ümid qapısı kimi sənin qapını döyür, o həqiqətən insana qürur verir. Əlbəttə, qadın üçün həyatda, məsələn, ailə xoşbəxtliyi də vacibdir. Məsələn, onun övladının olması, həyat yoldaşının olması. Bunlar da vacibdir. Yəni, şükürlər olsun, ailə həyatımda da xoşbəxtəm. Ancaq mənə elə gəlir ki, o həyatda gözəl həkim olmasaydım, yaxşı həkim olmasaydım, həyatda ən böyük bir arzuma çatmamış olardım. Və bugün çox sevinirəm, çox qürurlanıram ki, yəni belə bir həkim olmuşam. Mən ümumiyyətlə həmişə öz həyat prinsipim olubdur və heç bir zaman həyatda heç nədən qorxmamışam. Heç nədən və heç kimdən qorxmamışam, Ulu Tanrıdan başqa heç kəsdən qorxmamışam. Çünki baxın, insan belə bir çətin işlə məşğul olarkən, ömrünü insan sağlamlığına adayarkən, hansısa bir insan səni öz ambisiyalarının qurbanına çevirmək istəyir və sənin yoluna daş qoymaq istəyir. Mənə elə gəlir ki, bir həkimə və yaxud da bir müəllimə və yaxud da bir sənət sahibinə olunan ən dəhşətli zərbə budur. Haqsızlıq və ədalətsizliyi mən heç bir zaman qəbul etməmişəm və etmirəm də. Hər zamanda o haqsızlığa, ədalətsizliyə qarşı mübarizə aparmışam. Heç nədən qorxmamışam həyatda. Həmişə o insanlara qarşı, mən həmişə beynimdə elə ağır vəziyyətlərdə, çətin vəziyyətlərdə bir tərəzi qurmuşam. O tərəzinin bir gözünə həmin insanın var dövlətini, yüksək vəzifəli qohumlarını, tərəzinin o bir gözünə isə həmişə öz ağlımı, zəkamı qoymuşam. Baxmışam ki, o tərəzinin ağıl və zəka olan gözü daha ağır gəlir. Və
Və mən bilmişəm ki, həyatda qalib gələcəyəm. Ona görə də mübarizə aparmışam və qalib gəlmişəm də. Və heç bir zamanda öz mübarizəmdən geri çəkilməmişəm. Çünki mən həyatda artıq o zirvəyə qalxmışamsa, kimsə mən o zirvədən artıq yerə vura bilməz. Bəli, daxilən insan güclü olmalıdır. Xüsusilə qadın daha güclü olmalıdır. Bəzən qadına deyirlər, çox zərif, incə bir varlıqdır, bir məxluqdur. Ancaq mənə elə gəlir ki, elə qadınlar var ki, onlar kişilərdən daha dözümlüdürlər, daha mətindirlər, daha mübarizdirlər. Çünki mənə elə gəlir ki, o bəzi vaxt mən fikirləşirəm ki, mənə olan pisliklərin sonunda mən həmişə ucalmışam. Mən belə başa düşürəm. Çünki mənim başıma belə bir iş gəldi. Heç bir yəni artıq o həkimlik edərkən, yəni artıq bütün dərin biliklərə yiyələnəndən sonra artıq başıma belə bir iş gəldi və mən işdən çıxarıldım. O müddətdə inanın bütün dünya başıma fırlanırdı. Düzdür, mən sonradan işə bərpa olundum. Artıq həmin dövrdə isə başımı nəyisə qatmalıydım. Mən ümumiyyətlə Zeynalabdin Tağıyevin həyatı ilə çox maraqlanırdım və internetdə həmişə Zeynalabdin Tağıyevin həyatında nəsə bir maraqlı informasiya olanda onu kompüteruma yükləyirdim. Elə bir çətin və ağır bir vəziyyətdə oldum ki, axırda heç ailə, heç kəs gözümə görsənmirdi. Bir dənə kompüterim var idi, bir də mən var idim. Mən o vaxtları kompüterin arxasına keçdim. İnanırsınız, bəlkə də bir ayın içərisində mən böyük bir romanı yazdım. Neft Bakısı nağılı əsərini yazdım. Yəni, mən elə bilirəm ki, mənə o pislik olunmasaydı, mən heç bir zaman həyatda, yəni bu mənim ilk tarixi əsərim idi. Mən elə bilirəm ki, mənə həyatda o pislik olunmasaydı, mən heç vaxt yazıcı ola bilməzdim. Və ondan sonra mən ilk əsərimi yazmağa başladım. Neft Bakısı nağılından sonra isə 37 gülləni yazdım. 37 güllədən sonra Xocalı soyqırımından bəhs edən Qarabağın qırmızı qarını yazdım. Sonuncu kitabım isə Müharibə və Məhəbbət adlanır. Bu da Əhmədiyyə Cəbrayılovun döyüş yolundan bəhs edir. Deməli, kitab təqdimatımı keçirdəndə biz fikirləşdik ki, bunu böyük oxucu kütləsinə necə çatdıraq. Mən bunu böyük ədəbi bədii kompozisiya şəklində səhnələşdirdim. Bunun ssenarisində özüm yazdım və səhnəyə qoyduq. Abşeron rayonunun səhnəsində ilk dəfə olaraq 31 mart soyqırımına həsr olunmuş Neft Bakısı nağılının ədəbi bədii kompozisiyası səsləndirildi. Yəni, mən elə bilirəm ki, o yazdığım əsərlərdə o xalqımızın o keçdiyi çətin yollar, o soyqırım, mən elə gəlir ki, bütün xalqımız o tarixi gerçəklikləri bilməlidir. Mən bacardığım qədər o ədəbi bədii kompozisiyalar şəklində, sonra məktəblərdə, o bəzi şeirlərdə istəyirəm ki, bunu xalq bilsin, yəni bilsin ki, bizim tariximiz budur. Qadına sözüm ola bilər ki, qadın daim mübariz olmalıdır. Daim çalışmalıdır, heç bir zaman yorulmalıdır və yorulmamalıdır və məqsədinə doğru, arzularına doğru daim irəliləməlidir. Mənə elə gəlir ki, o insan məqsədinə nə qoydusa, əgər o əzmlə çalışırsa, inatla çalışırsa, inatla mübarizə aparırsa, mütləq o arzusuna çatacaqdır və onu kənardan heç bir qüvvə ona mane ola bilməz. Çünki mən elə bilirəm ki, o həyatda yəni ən əsas insanın daxili aləmidir, insanın mənəviyyatıdır. İnsanın o mərhəmət hissidir. Çünki o hansı ki insan o pula var dövlətə maraq göstərir, o insan heç bir zaman insanlar tərəfindən sevilə bilməz. Əgər kimsə istəyirsə insanlar onu sevsin, o da gələ ətrafdakı insanları sevsin. Və qəlbində kin-küdurət hissi olmasın, insanlara o mərhəmət hissi olsun, sevgi hissi olsun və özü sevgi hissi ilə dolu olsun. Və yalnız o zaman insan sevilə bilər həyatda. Mən belə başa düşürəm. İstədiyiniz işlə məşğul olan, sizi sevindirən, sizə sevinc verən həyatı seçin. Əsas olan könlünüzün xoş olmasıdır. Daxilinizin, içinizin xoş olması ətrafınızdakıların sevinci deməkdir. Doğrularla, arzularla, istəklə,
sevgiylə və ən əsas xoş niyyətlə yola çıxın. O zaman sizdə mütləq alınacaq. Amma bu arada nə olursa olsun özünüzü unutmayın. Özünüzü sevin. Özünüzü sevin və dəyər verin. Görüşərik. Zamana ümid.